Salam, xoş gördük. Biz Yeni İctimai Nəzarət Təşkilatına Xətai rayon üzrə. O gün də sizlə əlaqə saxladıq, Mətanət xanım da əlaqə saxlayıb sizlə. Biz də əlaqə saxlamışıq. Bizim bir, belə deyək də, bir yardım var, onu sizə gətirmişik. Allah razı olsun. Hə, çox sağ ol, Allah köməyin olsun, Allah sizə də şəfa versin, Allah can sağlığı versin sizə. Yəni, belə deyək də, bizim rəhbərimiz Ramil müəllim, Ramil Şükürov. Yeni İctimai Nəzarət Təşkilatının rəhbəri Ramil Şükürov, bizim də Xətai rayon üzrə rəhbər Mətanət xanım, əməkdaşlarımızla Nuru müəllim, Nizami müəllim, bir də mən Ruslan. Başqa bizə bir sözünüz, bir təklifiniz, istəyiniz? Müzədə xoş gəlmişsiniz deyirəm. Hamınız Allah sana sağlığı versin. Yani her defa köməkliyimdə durmuşsunuz, her defa nəzərə almışsınız, gəlmişsiniz mənim evimə. Allah razı olsun. Yani, ben Allah ne istedim, öz sağlamlığımı istemişim həmişə. Yani hiç ne istememişim, devletin heç bir şey istememişim. Devletimiz sağ olsun, her şey arkamızda durup. İnan böyle inanırım durar, Cənab Ali Başkomandanımıza öz təşəkkürümü bildirirəm. Sizin bu təzə ictimai birliğinin sədrinə, avinine öz təşəkkürümü, sizin öz sizə Çok təşəkkürümü, sağ xanıma, Nizam müəllimə, kardeşe ol. təşəkkürümü Çok sağ ol. bildirirəm. Mənə bir kömelik gösterdiğinize göre size büyük minnettarlığımı bildiririm. Çok sağ ol. Allah köməniz Allah olsun. sizin de köməyiniz Sağ olun. olsun. Allah size de bütün gazilerimize Allah şefa versin. Şehitlerimize Allah rahmet eylesin. Siz dün önlerimde dediniz ki Rafiq müəllim benim Xətai rayonu başçısı Rafiq müəllim icra başçısı. Yani beni dikkatinde saxlayır. Həmişə de beni axtarır, arayır, yoxlayır. Allah Teala Xətai rayonu başçısına bütün icra nümayəndələrinə can sağlığı versin. Allah bizim rəhbərimiz. Bəli. Allah can sağlığı versin, ömür versin. Bizim təşkilatın, Yeni İctimai Nəzarət Təşkilatının rəhbəri Ramil Şükürov. Allah Teala o təşkilatdan əskik eləməsin. Var olasız. Allah sizə də kömək olsun. Allah sizin şəfanızı versin. Çok sağ olasın. Çox sağ olun. Nə vaxta, nə lazımdır biz yenə qulluğunuzda hazırıq. Var Her olun. zaman Çox sağ kulluğunuzda olun. olduğumuz Siz için. sağ olun. Var olun.